Abşeron rayonunda yerləşən Heydər Əliyev mərkəzində Prezident yanında QTL-lərə dövlət dəstəyi şurasının maliyyə, Abşeron rayon icra hakimiyyəti və Abşeron gənclər və idman idarəsinin təşkilatı dəstəyi ilə dini radikalizmlə mübarizəyə dair dəyirmi masa və təlimlərin təşkili layihəsi təqdim olunub və layihə çərçivəsində eyni məzmunda dəyirmi masa keçirilib. Tədbiri giriş sözü ilə açan Abşeron rayon gənclər və idman idarəsinin rəisi Əsgər Əmirli gələn qonaqları və tədbir iştirakçılarını salamlayaraq mövcud layihənin Abşeron rayonu üçün xüsusi vacibliyini qeyd edib. O vurğulayıb ki, milli maraqlarımızı qətiyyətlə qorumaq, ölkəmizdə sabitliyə təhlükə yarada biləcək bütün amillərə qarşı səmərəli mübarizə aparmaq üçün dövlət və vətəndaş cəmiyyəti institutlarının yaxından əməkdaşlığı vacibdir. Daha sonra Demokratik Gənclər İctimai Birliyinin sədri və layihə rəhbəri Ramil Süleymanov çıxış edib. Ramil Süleymanov iştirakçılara layihənin məqsədləri barədə geniş məlumat verib. O bir daha vurğulayıb ki, dini radikalizm tək Azərbaycanı deyil, həm də dünyanın aparıcı dövlətlərini də təhdid edə bilən məsələdir. Bu problemi dəf etmək üçün yeganə yol cəmiyyətin xüsusilə İslam dini haqqında həqiqətləri bilməsi, İslamın özəllikləri və onun fəlsəfəsi ilə tanış olmasıdır. Daha çox gənc nəslin dini radikal qüvvələrin təsirinə düşməsi ehtimalı çox olduğundan, onların dini bacarıqlarını düzgün analiz etmək imkanlarını artırmaq, gəncləri təhsil həvəsləndirmək və İslamın zorakı fanatik din deyil, onun əsl elmi özündə ehtiva edən din olması haqqında məlumatları təbliğ etmək vacibdir. Radikal kəskin yanaşmalardan göstərir bu gənclər arasında. Bu nədən irəli gəlir? Bu, onların marifsizliyindən irəli gəlir. Çünki təhsil müəssisəsində ki, bununla bağlı heç bir məlumat verilmir, yəni belə ümumi qısa məlumat verilir. Bunlara deyək ki, yanlarına deyək, hansısa bir dini qurumun gəncləri var ki, dini qurumları müxtəlif qurumlarda fəaliyyət göstərirlər. Onların da qarşına qoyulan məqsəd odur ki, bax, beləsinə saf gəncləri öz ətrafına çəkmək. Və bir də baxıb görürsən ki, həmin gənc yoxdur, çıxdı getdi Suriyədə döyüşməyə. Suriyədən bir video göndərir ona, bir fəxrlə deyir ona ki, mən gəlmişəm din qardaşlarıma yardım etməyə. Hansı din qardaşlara gəlmişsən yardım etməyə? Sən heç yatıb heç yuxuda Suriyanın heç yerini də görməmişsin. Sən Suriya başqa bir ərazi görməmişdin. Amma indi sən bir terror qruplarında sən iştirak edirsən. Bax, bizim məqsədimiz, bu layihənin məqsədi insanlara İslam dininin gözəlliyini anlatmaq. İslam dininin zorakı, terror, radikal bir din olmadığını göstərmək. Eləcə də digər dinlərdə də eyni şeydir. Yəni, digər dinlərdə istər xristianlıqda, istər yudaizmdə, heç bir dində insanları terrora, yəni ki, belə deyək, yəni radikallığa irəli çəkmir. Hər bir dinin özündə, xüsusən özündə bir məxsus gözəlliyi var. Çıxış edən layihənin eksperti, Demokratik Gənclər İctimai Birliyinin sədri müavini Təranə İsmailova da mövzunu davam etdirərək dini dözümlülük, tolerantlıq məsələsinə toxunub. O qeyd edib ki, Azərbaycan əsrlər boyu müxtəlif dindən olan insanlara dini əqdəsinə görə hər zaman hörmətlə yanaşıb və bu gün də bu ənənə davam edir. Hətta ölkəmiz bu xüsusiyyətinə və siyasətinə görə dünya üçün nümunə də sayıla bilər. Çünki tolerantlıq məsələsi dünya üçün tək hüquqi məsələ sayılsa da, Azərbaycan dövləti üçün həm də mənəvi məsələdir. Daha sonra Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin Abşeron Sumqayıt Regional İdarəsinin əməkdaşı Ülvi Məmmədov çıxış edərək, təmsil etdiyi və nəzarətdə olan ərazi üzrə görülən işlər haqqında və dinin nə üçün radikallaşdığı barədə ətraflı məlumat verib. Natiq bildirib ki, əvvəllər din insanların sığındığı, yaşam tərzinə təsir edən məsələ idisə, son illər dünyada din altında savaşlar, qətillər törədilir. Din pərdəsi altında dağıdıcılıq edən, insanlığa qarşı çıxış edən xarici qüvvələr İslam dini haqqında pis fikirlərin yaranmasına, İslamofobiyaya səbəb olublar. Ülvi Məmmədov son vaxtlar xarici radikal qüvvələrin təsirinə düşmüş azərbaycanlı gənclər, ailələr haqqında da nümunələr gətirərək hər kəsi diqqətli olmağa çağırıb. Hər dövrün, hər dövrdə baş verən müharibələrə bir siyasi, bir texniki metodları olub. Ayrı-ayrı ideologiyalar olub. Bu ideologiyalar bir-birlərinə antagonist ziddiyyət təşkil edib. Bir ideologiyanın yanında bir dövlət, digər ideologiyanın ətrafında digər dövlətlər birləşib. Çox böyük savaşlara səhnə edir bu dünya meydanını. Müasir olduğumuz dövrün ən böyük bəlası isə artıq dinin də siyasət alətinə çevrilməsi, dinin də böyük qanlar axdıracaq, faciələr törədəcək, milyonlarla insanı evindən eşinə dərgin salacaq müharibələrə səbəb olması, bu çox qorxuludur. Gedirəm məsələ, deyirəm ki, 4 dənə qara bayraq asın. Deyirəm, ay, axmanımız, bu 4 dənə qara bayraq asmışsan da bunu. Səndə, yəni, o qədər milli his yoxdur ki, bu bayraqlardan birinin yerini Azərbaycan bayrağına sardın.
Deyirəm ki, qanunvericilik deyir ki, qara bayraqlardır, nədir? Bu məscidin içərisində olmalıdır, çöldə olmaz. Çıxış edən Abşeron rayon icra hakimiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdür müavini Vüqar Baxışov Abşeronda bu layihənin vacibliyini xüsusilə qeyd edib. Vüqar Baxışov bildirib ki, təmsil etdiyi icra hakimiyyətinin səlahiyyətində 15 kənd qəsəbə var. Ərazi üzrə 24 məscid fəaliyyət göstərir. 11 dini icma rəsmi qeydiyyatdan keçib. Bugünədək din məsələləri daim nəzarətdə saxlanılır. Mütəmadi reydlər təşkil olunur. Abşeron rayon icra hakimiyyətinin nəzərində dini məsələlər üzrə komissiya illərdir fəaliyyət göstərir. İcra hakimiyyəti nümayəndəsi onu da bildirib ki, bu il məhərrəmlik ayı və qarşıdan gələn Aşura günü ilə əlaqədar bütün icra hakimiyyəti orqanlarında olduğu kimi Abşeron icra hakimiyyəti nəzərində də icra hakimiyyətinin rəhbərliyi ilə xüsusi qərargah yaradılıb və dini mərasimlərlə bağlı məsələlərə nəzarət gücləndiriləcək. Məhərrəmlik ayının başlanması və Aşura mərasimlərinin keçirilməsində bu qeyri-qanuni hərəkətlərə yol verilməməsi barəsində olan bir sərəncamdır. Bu sərəncamda deməli, sərəncamda qərargah yaradılıbdır. Qərargahın da başçısı, birbaşa başçının özündür adı. İradıxan Gülməmmədovadır və qərargah üzvləri də yenə rayon rəhbərlərindən, hüquq mühafizə orqanlarına, idarə müəssisə təşkilat rəhbərlərinə təşkil olunmuşdur. Yəni bu vəziyyətin nə qədər ciddi olduğuna irəli gələn bir məsələdir. Çıxışların ardınca tədbir iştirakçıları mövzu ilə bağlı fikirlərini bildirib və suallar səsləndirilib. Bu yaxında Qiyyum Komitəyə mənim Qafqaz Müsəlmanları İdarəsi özü də şeyximiz özü belə bir təklif elədi ki, Azərbaycanda məktəb orta məktəblərdə dini təhsilinlə bağlı. Yəni, onun hansısa keçirməsindən bağlı. Bugünkü layihəmiz Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurasının maliyyə dəstəyi həyata keçirilir və layihənin adından da göründüyü kimi dini radikallığa mübarizə dair dərin masa və tədbirlərin keçirilməsidir. Layihədə əsas məqsəd və hədəf, yəni gənclər qrupudur. Orta məktəbin yuxarı sinif şagirdləridir layihə çərçivəsində və bugünkü tədbirimiz, yəni ilk tədbirin açılışı idi və tədbir layihədə bizə əsas dəstək verici qüvvələr Sumqayıt və Abşeron regionlarının Gənclər İdman İdarələrinin rəisləri və icra hakimləri bizə böyük dəstək verəcək bu layihə çərçivəsində. Layihənin mövzusu da çox aktual bir mövzudur. Bu layihədə əsas məqsəd məhz həmin gənclərimizi dini radikal qruplardan, qurumlardan uzaq tutmaq, o insanları maarifləndirmək, bu sahəyə, bu yola düşmüş gəncləri həmin yoldan çəkindirmək, yollarını birgə müzakirə aparıb, birgə nəticəyə gəlmək, layihə çərçivəsində şagirdlər arasında müxtəlif maarifləndirmə tədbirlərində keçirilməsi nəzərdə tutulub. 10 tədbir ümumi nəzərdə tutulmuşdur. 5 Sumqayıt şəhərində, 5 Abşeron rayonunda. Layihənin sonunda yekun bir müsabiqə olacaq. Şagirdlər arasında essə və rəsm müsabiqəsi və bundan da əlavə olaraq böyük bir konfransın keçirilməsinə biz hazırlaşırıq. Və bu konfransda layihənin sırf nəticələri, ondan əldə edilən uğurlu nəticələr və bugünkü tədbirimizdə də gördüyünüz kimi dini qurumlarla iştirak edən komitəsinin rəsmi nümayəndəsini biz dəvət eləmişdik ki, yəni gənclərlə əsmi Azərbaycanda bu günləri dini qurumların fəaliyyəti haqqında qoy məlumat versinlər. Bu zona çünki əslində müxtəlif dini qurumlar var, müxtəlif dini radikal qruplar var ki, gənclərimizi yəni din pərdəsi adı altında öz ətraflarına çəkirlər, yaxın şərqdə və Suriya arasında baş verən proseslərdə onlardan istifadə edirlər. Müxtəlif, yəni bununla bağlı bildiyimiz kimi son nardaran hadisələr Azərbaycanda baş verən və ondan əvvəl Zaqatala hadisələri. Bizim təşkilatımızın bu sahə üzrə böyük təcrübəsi var. Biz bundan əvvəl öncə Zaqatala və Balakən rayonlarında belə bir Qusar, Zaqatala və Balakən rayonlarında biz belə bir layihəni həyata keçirmişdik və uğurlu, yəni əldə etdiyimiz nəticələrimiz var idi ki, biz bunu artıq yəni Sumqayıt şəhərində və Abşeron rayonunda da həyata keçirməyə də planlaşdırırıq. Çünki burada radikal qrupların, yəni nümayəndələr burada yəni üstünlük təşkil edirlər. Onların yəni deyək ki, istər məscidlərdə, istər yəni çayxanalarda, digər yerlərdə insanları öz ətrafına çəkməklə bağlı, bəzən pulla, bəzən də ki, müxtəlif deyək ki, maarifsizlik zəif olan gəncləri özünə çəkirlər. Daha çox da xüsusən də deyək ki, hətta eyni zamanda xristian dini qurumları da var, qrupları da var ki, burada adları çəkdilər, Yahova şahidləri deyək ki, həmin o gəncləri ətraflarına çəkirlər, maksimum dərəcədə gənclərdən istifadə edirlər. Azərbaycanın bir gələcək vətənpərvər gəncinin yetişməsinə mane olurlar. Konkret bunların hamısı çox maraqlıdır ki, və burada əsas bizim məqsədimiz insanlara tək, yəni biz dinə qarşı biz mübarizə aparmırıq. Biz dini, insanlara bir dini mənəvi kamilliyini, dini zənginliyini, onun gözəlliyini insanlara biz çatdırmağa çalışırıq.